O axırda belə bir cümlədə işlətdi ki, komanda bərpa oluna bilməyəcək Newcastle qədər. Normalda bir günə bərpa olmalıdır komanda, amma bizim bərpamız 3-4 gün çəkəcək. Amma 3-4 gündə vaxt yoxdur. Yəni oyunla iki oyun arasında cəmi 3 gün fərq var və artıq 2 gün sonra oyundur. Mən açığı cütün favoriti olaraq əlbəttə ki Newcastle-dır. Newcastle görürəm, amma həmişə fikirləşirdim ki, püşkatlandan bəri biz Bakıda məsələn uduzmarıq Newcastle. Bəlkə də bir top fərqlə minimal qələbə də qazana bilərdi. Amma Qurbanovun bu açıqlamasından sonra elə bir bədbin danışdı. O bədbinliyi artıq mənə də ötürdü. Mən məsələn Newcastle-la oyunda Qarabağdan nə gözləyirəm, artıq heç nə gözləmirəm. Baxıram ki, Qurban bəy də haqlıdır. O cür ağır oyundan sonra bir də əsas heyət oyuncularını buraxmışdıq. Kokoskinin ayağında zədəsi vardı. Qalan hamı əsas heyət idi, meydanda qaçan futbolcular. O palçıqdı meydandan sonra, xüsusda komanda sonda 20 dəqiqədə azlıqda oynadı. Əlavə güc düşdü futbolculara. Və mən də fikirləşirəm ki, bərpa olmaq çətin olacaq. Newcastle onsuz da fiziki cəhətdən bizi üstələyir, atletizm də bizi üstələyir, sürətdə. Bir də sən də 100% potensialını meydana qoya bilməsən, elə çıxır ki, elə Qarabağ Bakıda da uçacaq. Bu baxımdan mənə o bədbinlik mənə çöküb.